Noyabrın 8-də Marriott Abşeron Otelində dünyaca məşhur biznes məsləhətçi Adizes İnstitutunun qurucusu, yazıçı İsaq Adizes təşkilatın uğur formulu adlı mühazirə ilə çıxış edib. Çıxış edən doktor İsaq Adizes mühazirə iştirakçılarını salamladı və Bakıda bu mühazirəni dediyinə görə çox xoşbəxt olduğunu bildirdi. Dəyişikliyin idarə olunması kitabında yazdığı biznesin inkişaf etdirilməsi və idarəçiliyin incəliklərinə toxunan İsaq Adizes qeyd etdi ki, uğurlu biznesin və idarə etmənin ən vacib şərtlərindən biri davamlı inkişaf və yenilikdir. Daha sonra Adizes İnstitutunun Azərbaycan ofisinin rəhbəri Pavel Belaruski Adizes metodologiyasının praktiki alətləri mühazirəsini səsləndirdi. O, ondan öncə çıxış edən doktor Adizesin metodunu praktiki nümunələrlə izah etdi. Tədbir xüsusi hədiyyənin oynanılması və sualların cavablandırılması ilə sona çatdı. Mühazirə iştirakçılarına sertifikatlar təqdim olundu. Tədbirdə Azərbaycanın iri şirkətləri və bank sektorunun rəhbərliyi və əməkdaşları, o cümlədən media nümayəndələri də iştirak edirlər. Bakıya ikinci səfəri baş tutan və xüsusi diqqətlə qarşılanan doktor Adizesin noyabrın 9-da Libraf Kitab Evində Dəyişikliyin İdarə Olunması adlı kitabının imzalanma mərasimi keçirildi. Oxucuları ilə kitabı müzakirə edən doktor Adizes sualları cavablandırdı və oxucularının kitablarını imzaladı.